Xasayev sahib, Yengivar oğlu. 1976-cı ildə Boyat kəndindən anadan olmuşam. Təqribən 1980-81-ci illərdə Boyat kəndindən Şəhriyar qəsbəsinə köçmüşük və orta məktəbi Şəhriyar qəsbəsində 4 nömrəli orta məktəbdə bitirmişəm. Və sonra İslam elmi haqqında bilgilər əldə etmək üçün Bakı şəhərinə getmişəm və ərəb dilini mükəmməl şəkildə öyrənmişəm və İslam bilgiləri almışam. Və sonra xarici ölkələrdə Kuveyt kimi, Məkkə, Mədinə, Türkiyə və digər ölkələrdə uzun müddətli elmi seminarlarda və elmi mühazirələrdə iştirak etmişəm. Və ixtisasca ilahiyyatçıyam və həmçinin ərəb dili üzrə mütəxəssis, ərəb dili üzrə təhsil alıb sertifikat almışam. İnsanlar bəzən soruşurlar ki, din və elm bir-birini tamamlayırmı? Təbii ki, Allah Subhanahu wa Taala Qurani-Kərimdə ilk enən 5 ayə ki var, Alaq surəsi. Allah təala buyurur ki: "İqra bismi rabbikəlləzî xaləq, xaləqəl-insâne min aləq, iqra və rabbukəl-əkram, əlləzî əlləmə bil-qələm, əlləməl-insâne mə ləm yəələm." Allah təala buyurur ki: "Oxu. Yaradan Rəbbinin adı ilə oxu. O insanı qanlıqdasından yaratdı. Sənin Rəbbin ən böyük kəram sahibidir. O insana qələmlə yazmağı öyrətdi. O insana bilmədiklərini öyrətdi." Yəni bu ayələrə baxsaq görərik ki, bu ayələr bizə oxumağı əmr edir. İlm öyrənməyi əmr edir. Həmçinin Allah Taala Zümer surəsi 9-cu ayədə buyurur ki: "Qul hal yastavil ladina ya'lamun vel ladina la ya'lamun?" Deyək ki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Təbii ki, din bizi elmə həvəsləndirir, elm öyrənməyə həvəsləndirir, əmr edir ki, elm öyrənmək. Təbii ki, elmlər içərisində ən şərəfli elm İslam elmidir, din elmidir, ondan sonra dünyavi elmlər. Əgər bir insan dünyavi elmlər öyrənərsə və məqsədi insanlara, cəmiyyətə fayda vermək olarsa, təbii ki, din bunu bəyənir və bunu əmr edir, buna bizi təşviq edir, həvəsləndirir. Və həmçinin bizim dinimiz bizə əmr edir əmrlərə itaat eləmək, rəhbərlərə itaat eləmək. Çünki Allah təala buyurur ki, Qurani-Kərimdə: "Atiullaha və atiur-rasul və ulul-əmr minkum." Allaha və Rasuluna itaat edin və özünüzdən ona əmir sahiblərinə. Təbii ki, hər bir insan, hər bir müsəlman öz əmir sahibinə itaat eləməlidir Allaha asi olmayan işlərdə. Bəzi insanlar din dövlətdən ayrıdır və yaxud da dövlət dindən ayrıdır. Bu kimi ləfzləri, bu kimi kəlmələri yanlış başa düşürlər. Təbii ki, din insanların, cəmiyyətin rifahı üçün, cəmiyyətin inkişaf etməsi üçün hər bir şey əmr edir. Misal üçün, dinə baxsaq görərik ki, dində ailə münasibətlərinə qarşı yer verilib, ər və arvad haqları haqqına yer verilib, ata və evlat haqqına yer verilib və həmçinin dində şəhidlik zirvəsi var. Necə ki, dövlətdə də bu məsələlər var. Yəni, ona görə din dövlətdən ayrıdır deyəndə bəzi insanlar bunu yanlış başa düşürlər. Təbii ki, insan yaşadığı cəmiyyətdə rəhbərlərinə itaat eləməlidir, eləməlidir və bu məsələlər düzgün anlamalıdır. Və əgər ölkədə özbaşınalıq, xaos ola bilər, əgər itaətsizlik olarsa, insan əgər itaətsizlik edərsə, özbaşınalıq olarsa ölkədə xaos ola bilər. Ona görə də insan vacibdir ki, daima rəhbərlərə itaət eləsin və bu məsələdə həddini aşmasın. Təbii ki, biz ilahiyyatçılar daima gənclərimizə tövsiyə edirik ki, radikal fikirlərdən uzaq dursunlar. Cəmiyyətə fayda verməyən, zərərli işlərdən, pis fərqlərdən uzaq dursunlar. Bugün baxırsan, Avropa ölkələrinin bir çoxunun gəncləri narkomaniyadan əziyyət çəkirlər və bu narkomaniya onların sonu deməkdir. Və həmçinin radikal fikirli insanlar ki var, cəmiyyətlər əziyyət çəkirlər bundan. Ona görə biz ölkəmizə də daima gənclərə bunu tövsiyə edirik və həmçinin bu kimi fikirlərdən, axmaq fikirlərdən, cəmiyyətə təsir edəcək pis fikirlərdən uzaq dursunlar, cəmiyyətə fayda verməyə çalışsınlar. Əgər insan bu dünyaya gəlirsə və insan ailəsində, cəmiyyətində bir fayda vermirsə, onda heç bir xeyir yoxdur. İnsan çalışmalıdır ki, daima insanlara fayda versin, insanlara bir şey öyrətsin, nə bilim, onlara nəsə bir fayda verməyə çalışsın. Ona görə də gənclərə tövsiyəm odur ki, daima təhlükəli işlərdən uzaq dursunlar, onlara zərər verəcək işlərdən uzaq dursunlar, elm öyrənsinlər, oxusunlar və cəmiyyətinə, millətinə layiqli evlad olsunlar. Az bir müddət öncə Şamaxıdan cənab general Polat Həşimovun cənazəsi yola salındı və biz orada iştirak etdik. Və həmin ərəfədə məndən soruşdular ki, bəs vətən uğrunda döyüşüb ölərsə insan şəhid sayılmır və dində bu məsələyə necə baxılır? Təbii ki, mən qeyd etdim ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Rəsulu, kim malı uğrunda, namusu uğrunda döyüşərsə, ölərsə şəhid sayılır. Təbii ki, şəhid sayılır
insan ölkəsinə görə, vətəninə görə, namusuna, ailəsinə, dininə görə vuruşub ölərsə, insan şəhid sayılır və şəhidlik zirvəsinə ucalır. Və şəhidlər elə bir insanlardır ki, Allah Taala onlara cənnətlə müjdələyir, onlara günahlarını əff edir, bağışlayır. Və ən böyük zirvədir. Hər bir insan çalışmalıdır ki, dini uğrunda, namusu uğrunda, ailəsi uğrunda, vətəni uğrunda daima mübarizə aparsın və bu yolda şəhid olmaq arzulasın.